2009'unda miting təyin oldu. Artıq belə deyək, qərar da verilib ki, miting baş tutmalıdır və bunun üçün Ali Kərimli çıxışlarında müəyyən argumentlər də ortaya qoyub və hər kəsi də birliyə çağırıb. Sizin partiya olaraq bu mitingdə iştirak etməyə belə deyək, qərar vermişsiniz mi? Yəni, müzakirə olunub mu arasında? Orada hər bir partiyanın özünün tutduğu yol var, siyasi xətti var, qərarlarını da müstəqil qəbul edirlər. İndi kim hansı addım atırsa bu özlərinin öz işidir. Yəni düşünmürsünüz, Əli Kərimli çağırışına cavab, müsbət cavab vermək? Vətəndaşların hüquqlarıdır, partiyaların xəttidir. Mitinglə bağlı qərar verirlərsə, yəni buna maneə törədilməməlidir. Sözsüz hər partiya müstəqildir qərarlarda, amma bunu necə əsaslandırarsınız? Yəni hazırki vəziyyətdə əgər birliyə ehtiyac olduğu zamanda, əgər siz mitinglə qoşulmazsınızsa, bunu nəyini əsaslandırarsınız? O mitinglə qoşulub-qoşulmamaq birliyə maraqlı olub-olmamaq anlamı vermir. Birliyin müxtəlif yolları var, yəni hər bir partiyanın özünün xətti var. Qərar veribsə, Azərbaycan Konstitusiyasının verdiyi hüquqlardan istifadə eləməlidirlər və hökumət də buna şərait yaratmalıdır. Hər halda qərar verənlər ehtiyac duyublar, belə bir qərar verirlər. Bəs nə dərəcədə səmərəli bir qərar kimi qiymətləndirirsiniz? Onun səmərəli olub-olmayacağını mitingdə iştirak edəcək insanların, ona maraq göstərəcək cəmiyyətin mövqeyindən asılı olacaqdır. Belə deyək, cavablarınızdan belə anlaşılır ki, heç də hazırki vəziyyət sizi razı salmıyor. Yəni, hansı mənada? Konkret olaraq Milli Şuranın miting çağırıcı. Onlarla, o qurumla bizim ayrı-ayrı mövqələrimiz ola bilər. Belə deyək, bu mitingin keçirməsini zəruri edən əsas səbəblərdən biri Mehman Hüseynova qarşı son günlərdə yəni açılan yeni cinayət işidir. Sizcə bu məsələ Azərbaycan ərazisində bir problemlər yarada bilərmi beynəlxalq təşkilatlar tərəfindən? Bilirsiniz, məsələni çox fərdləşdirmək istəməzdim. Söhbət təkcə Mehman Hüseynovdan getmir. Mehman Hüseynov 10 minlərlə hüquqları pozulan vətəndaşlarımızdan biridir. Təbii ki, ölkədə hər bir vətəndaşın hüquqlarına hörmətlə yanaşılmalıdır. Əgər günaha varsa, günaha olan insanlara qanun çərçivəsində müəyyən cəza tədbirləri həyata keçirilə bilər. Amma qisasçılıq xarakteri, kimdənsə hansısa məqsədlər naminə qanundan kənar deyək də belə saxta qondarma ittihamlarla onu cəzalandırmaq istəyirsə, təbii ki, bu normal ola bilməz. Və çox təəssüf ki, bu birinci hal deyil. Mehman Hüseynovdan qabaq xatırlayırsa, keçmiş Səhiyyə Nazirinə də eyni üsulla cəza tətbiq olunur və təəssüflər olsun ki, bu günə qədər də Əli İnsanovda həmin saxta və qondarma ittihamlarla həbsdə yatmaqdadır. Bilirsiniz, ümumiyyətlə insanların fikirlərinə görə, əqidələrinə görə, tutduğu mövqeyə görə cəzalandırılması qətiyyən yol verilməz. Bu da hər zaman beynəlxalq təşkilatlar tərəfindən də qınanıb. Belə hallar ölkəmizin imicinə zərər vurur, eyni zamanda hakimiyyətin özünə ciddi baskılar yaradır. Bunu mən gərəksiz addım hesab edirəm. Mehman Hüseynovu saxlamaqla hökumət nəyə nail olacaqdır? Mən bunu anlaya bilmirəm. Bəs necə düşünürsünüz? Geri addım mümkündür hazırki cinayət? Söhbət geri addımdan getmir. Söhbət ədalətin bərpasından gedir. Ədalət öz yerini tapmalıdır. İnsan cəzasını, hələ onu demirəm ki, bundan qabaq ki, onun cəzası da nə qədər hüquqi idi, hüquqi deyildi, bunu qoyuram bir qırağa. Bu insan cəzasını çəkibsə, deməli, müddət bitib bu azadlığa çıxmalıdır. Yəni, bu geri addım deyil, bu ədalətin təntənəsi olardır.